Salam, deyə bilərsinizmi istifadə etdiyiniz su hardan gəlir? Sizcə bu, Sakit Okean, Amazon çayı, Nil çayı və yaxud Aralıq dənizindən ola bilərmi? Bildiyimiz kimi, okean və dənizlərin suyu içməli ola bilməz, çünki onlar duzlu sulardır. Lakin bulaqların, çayların və şirin sulu göllərin suyundan istifadə edilir, çünki onlar şirin suludur. Biz bu dərsimizdə təbiətdə suyun dövranı ilə tanış olacağıq. Bildiyimiz kimi, su yer planetində 3 halda olur. Buz, maye və buxar halında. Suyun bir haldan digər hala keçməsi hidrosferdə fasiləsiz su dövranı yaradan başlıca səbəbdir. Elə buna görə də yer kürəsinin hər yerində suya rast gəlinir. Okeanlar təbiətdə suyun dövranının ilkin mənbəyidir. Deməli, təbiətdə suyun iki dövranı yaranır. Suyun kiçik və böyük dövranı. Günəş istiliyinin təsiri ilə okeanlardan buxarlanan su qaz halına keçərək atmosferə daxil olur. Bulud yaranır və buludlardan tökülən atmosfer yağıntıları qar və yağış şəklində yenidən okeanların səthinə düşür ki, bu prosesə təbiətdə suyun kiçik dövranı deyilir. Deməli, okean, atmosfer, okean həlqəsini yaradır. Kiçik su dövranında ən çox iştirak edən okean Sakit Okeandır. Suyun böyük dövranı isə xeyli mürəkkəb prosesdir. Belə ki, okean və dənizlərdən buxarlanan su buludlara çevrilir. Buludların bir qismini külək qovaraq materikin üzərinə aparır. Quruya düşən yağıntının bir hissəsi səth ilə axaraq çaylara qovuşur. Bir hissəsi isə torpağı hopur və yeraltı sulara qarışır. Deməli, atmosfer yağıntıları quru sularının, çay, göl, buzlaq və yeraltı suların yaranmasına səbəb olur. Quru suları müəyyən müddətdən sonra yenidən okeana qayıdır. Bu prosesdə suyun böyük dövranı adlanır. Deməli, okean, atmosfer, quru, okean həlqəsini yaradır. Böyük su dövranında daha çox iştirak edən okean Atlantik okeanıdır. Təbiidir ki, suyun dövranının coğrafi nəticələri və əhəmiyyəti çox böyükdür. Gəlin bir anlığa təsəvvür edək ki, təbiətdə suyun böyük dövranı dayanmışdır. O zaman nə baş verərdi? Onda yer kürəsinin quru səthində bir damla da olsun, yağıntı düşməzdi. Yağış daim okean üzərinə yağardı. Çaylar, göllər, yeraltı sular olmazdı. Quruda yaşayan bitkilər və heyvanlar susuzluqdan məhv olardı. Oksigen qazı azalardı və yerdə həyatın məhvinə səbəb olardı. Deməli, yerdəki həyat təbiətdə suyun dövranından birbaşa asılıdır. Suyun dövranı nəticəsində atmosferdə, dənizlərdə, çaylarda, göllərdə, buzlaqlarda, yerin altında və okeanlarda olan sular müəyyən vaxt ərzində təzələnir. Beləliklə, biz bu dərsimizdə nələri öyrəndiyimizə nəzər salaq. Suyun təbiətdə 3 halda, qaz, maye, bərk halda olmasını, yerdəki həyatın təbiətdə suyun dövranından asılı olmasını, yer kürəsində suyun dövranının əmələ gəlməsini, təbiətdə su dövranının böyük və kiçik su dövranına bölünməsini, quru suların əmələ gəlməsinin suyun böyük dövranı ilə əlaqədar olmasını, okean səthindən buxarlanan suyun atmosferdən birbaşa okeana qayıtması nəticəsində suyun kiçik dövranının yaranmasını. Sağ olun, gələn dərslərimizdə görüşənədək.